Əziz həmvətənlərim, ey Azərbaycanın haqqa dayaq, cəsarətli, mübariz, qorxmaz övladlarım, sizləri Azərbaycan üçün mənim aləmimdə şəxsən şərəf mitingi olan bu mitingdə ürəkdən salamlayıram. Bu mitingi, şərəf mitingi elan etdim. Çünki Azərbaycana zülm edən, onu işğal etmiş, haqqımızı, hüququmuzu 10 illər ərzində əlinizdən almış bir qrup korrupsiyoner cinayət başında yaxalanıb. Onların cinayətləri bu dəfə sənədlərlə, sübutlarla ortadadır. Əgər bir millətin milyardlarını oğurlamış oğrular cinayət başında yaxalanıbsa və o millət özündə cəsarət tapmaz da ki, o oğrulara dur desin, o oğrulara sən oğrusan desin, o millət üçün bu utanc gətirərdim. Ona görə də mən sizlərə deyirəm ki, əzizlərim, siz qorxuya qalib gələrək, maniyələri aşaraq, hər cür məhrumiyyəti göz önünə alaraq bu meydana gəlmisiniz, bu meydanı doldurmusunuz və bu oğrulara oğru demək üçün buradasınız. Ona görə də siz bütövlükdə hamımız birlikdə bu millətin şərəfini xilas edirik. Eşq olsun sizlərə! Eşq olsun! İstefaq! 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 Bu miting bir diriliş mitingidir. 24 il əsarətdə saxlanmış ən bacarıqlı övladları repressiyaya məruz qalmış. Hər zaman söz azadlığı əlindən alınmış. Qanunların ayaq altında taxtalandığı bir ölkədə sizlər sübut edirsiniz ki, Azərbaycan xalqının azadlıq eşqi böyükdür. Onu bu əsarətə tabi etdirmək mümkün deyil. Onun müqavimətini qırmaq mümkün deyil. Və Azərbaycan xalqı sizin simanızda bu meydanlara axışaraq deyir ki, mən ayaqdayam, hələ bu oğruların qabağında, bu korrupsiyonerlərin qabağında sipər olmağı bacaracağam. Eşq olsun sizlərə! Bura toplaşıb cinayət başında yaxalanmış korrupsiyonerlərə sözü var. Bu millət deyir ki, bu ölkədə minlərlə insan ailəsini saxlaya bilmədiyi üçün intihar edirkən, bu ölkədə minlərlə ata, ana, körpəcik uşaqlarını müalicə, dərman, həkim dərdindən qoruyub saxlaya bilmirlər, onlar ölürlərsə, bu ölkənin yüz minlərlə gənci öz xoşbəxt taleyini yaşaya bilmirsə, işsizsə, dərd içindəsə, təhsilsizsə, ölkəni tərk etmək hayındasa, bu ölkənin ailə başçıları məşəqqətin altında beli bükülmüşsə, bu ölkənin ahıl vətəndaşları 30-40 il çalışmadan sonra 150 manat pensiyaya möhtac edilibsə, sizin necə vicdanınız yol verir ki, o körpə uşağın, o gəncin, o əlil vətəndaşın, o Qarabağ qazisinin, o atanın, o ananın haqqından oğurluyub milyardlarınızın üstünə milyard qoyursunuz. Heç utanmırsınız mı? İstefaq! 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 Bu millət deyir ki, bəli, bugün bizi xeyli dərəcədə əsir ala bilmişsiniz. Haqqını deyənlərin başına oyun açırsınız.
Bu meydanda görün yüzlərlə insanın siyasi məhbusun şəkilləri var. Azərbaycanın qeyrətli övladları siyasi məhbus həyatı yaşayır. Və bu millət toparlanıb, bu gün sizin simanızda gəlib bura, bura gəlib ki, Azərbaycanın mübarizə simvolu olmuş xanım siyasətçisi gözəl bayramlıya uca səslə azadlıq desin. Bəlkə də kimlərsə Mehman Hüseynovu unudub, bəlkə də yüz minlərlə onun korrupsiyanı ifşa eləyən videolarına baxıb, Mehman möhkəm ol, belə də davam et deyənlərin bir qismi onu unudub. Amma sizlər, bu millətin layiqli övladları, buradasınız ki, deyəsiniz ki, Azərbaycanın Mehman Hüseynov kimi, əskər ölümlərinə son deyən İlkin Rüstəmzadə kimi, əqidəli siyasətçi, mübariz siyasətçi Fuad Əhmədli kimi bir günün içində gül bayramını qul bayramına çevirmiş bayram qiyas kimi övladlarını arxasız qoymayacaq, onlara azadlıq deyəcək. Mitinglərini siyasi məhbuslar üçün azad et mitinglərini təşkil etmiş, miting komitəsinin sədri olmuş sol cəhbəsinin Fuad Qəhrəmanlı, xalq cəhbəsinin sədr müavini Seymur Həzim, miting komitəsinin üzvləri Məmməd İbrahim, Asif Yusifli bugün məhz o mitingləri təşkil etdiklərinə görə həbisdədilər və biz onları unutmamışıq. Hamımız birdən onlara azadlıq tələb edirik. Azərbaycanın jurnalistləri, siyasətçiləri həbsxanalarda qalmamalıdırlar. Əgər bütün dünya bugün İlqar Muxtarlıya, Azərbaycanın güclü qələm sahiblərinə azadlıq tələb eləməliyik. İnancılı, İctimai siyasi xadimləri cəsarət edib, bu dünyada da zülmə və zillətə qarşı çıxıblar. Onlar öz ideyalarını dinc yolla müdafiə ediblər, amma onları şərliyiblər və bugün Hacı Talib Bağırzadə başda olmaqla, Hacı Əbgül, Möhsin Təmədov, Elçin Qasımov, Hacı Zülfüqar, Abbas Hüseyin, Seyid Elman, hamınız azadlıq tələb edirik. Eşq olsun sizlərə. Biz zülm etməyik, biz zülm etməyik, biz zülm etməyik, zülm etməyik, zülm etməyik, biz zülm etməyik, zülm etməyik. Əziz həmvətənlər, əziz həmvətənlər, bu millət böyük maniyələri aşaraq, təhdidlərə, təzyiqlərə baxmayaraq bu meydana gəlib ki, oğrulardan məsuliyyət tələb eləsin. Bu millət deyir ki, bu ölkənin əskəri, zabiti səngərdə bu vətənin təəssübünü çəkərkən sizin nə haqqınız var ki, əskərə köhnə, yararsız silah alıb onun üstündə pul qazanasınız. Heç tanmırsınız. Bu millət deyir ki, torpaqlarının 20% işğal altında olan bir ölkənin müdafiəsinə, dövlət təhlükəsizliyinə, ayrılan pula gözünü dikən korrupsiyonerlərin bu ölkəni idarə eləməyə haqqı yoxdur. Bütün dünyanı özünə qarşı qoymuş, bütün dünyada bunların oğurluğuna şahidlik eləyən hər kəsi erməni pərəst adlandırıb, bütün dünyanı erməniyə dosyasına yazmış, Azərbaycana yalnız həcalət gətirmiş, bütün dünyada
saxtakarlığın, korrupsiyanın simvoluna çevrilmiş bir hökumət Qarabağı azad eləyə bilməz. Ona görə də bu xal bu meydandan deyir ki, bu millət Qarabağı da qaytarmaq üçün ayağa qalxmalıdır. Bu korrupsiyonerlərə get deməlidir. Əziz həmvətənlər, bu millətin əslində tələbləri çox böyük deyil. Deyir ki, ay az gözlər, ay oğrular, sizin onsuz da gözünüz doymur. 100 milyarddan artıq bu millətin sərvətini talan etmisiniz. İndi heç olmasa dayanın. O əlinizdə tutulmuş 3 milyard dolların hesabına bu ölkədə işləyənlərin maaşını, pensionerlərin pensiyasını, müavinət alanların müavinətini artırın. İş yerləri yaradın. Pullu təhsili ləğv edin. Təhsil bu ölkədə pulsuz olsun, uşaq pulları bərpa olunsun, bu millət də bir qədər gün görsün. Bəsdir artıq bu ölkəyə sahib oldunuz. Bu ölkənin bütün sərvətləri yalnız sizlərin ailəsinə xidmət etməli deyil. Bu millətin də haqqı var, o haqqı üçün meydanlardadır. Böyük kəsinliklər bahasına başa gəlib. Biz özümüz mitingə qədər bu barədə danışmamışıq. Amma indi sizə demək istəyirəm bunu. Miting ərəfəsində Xalq Cəbhəsi partiyasının 53 nəfər funksionerini polis saxlayıb. Onlardan miting komitəsinin üzvü olan, bugünkü mitingi aparmalı olan İlham Hüseynə 15 tutka veriblər. Bugünkü mitingdə çıxış etməli olan, gənc siyasətçi Emil Səlimova da 15 tutka veriblər. Miting komitəsinin üzvləri Aqil Əli Məhərrəm, Saqif Qurbanov, Bəhrus Hüseynə də 15 tutka veriblər. Müsəlman Birliyi Hərəkatından Əhsən Novruzadəni oğurlayıblar, hələ də bir xəbər yoxdur ondan. Əzizlərim, sizinlə bir məsələni açıq məsləhətləşmək istəyirəm. Bəli, kimin nə deməyindən asılı olmayaraq, korrupsiyoner hakimiyyət sizlərin bu meydana toplaşmasından, onlara oğru deməyinizdən, bu oğurlanmış milyardların gündəmdən çıxarılmasına imkan verməməyinizdən qorxur. Qorxduğuna görə bu mitinglərin qarşısını almağa çalışır. Əvvəlcə bu mitinglərin əsas təşkilatçılarını burada qeyd elədim mən. Gözəl Bayramlını, Fuad Qəhrəmanlını, Məmməd İbrahimi, Teymur Həzini, Asif Yusiflini həbs etməklə elə bildilər ki, mitinglərin qarşısını ala biləcəklər. Onlara cinayət törətmədikləri halda cinayət iş açıblar. Uzun müddətə azadlıqdan məhrum ediblər. Bugünkü mitingdə miting komitəsinin əsas üzvlərini, bu mitingi hazırlayan xeyli sayda adamı həbs eləyiblər. Məqsəd birdir. İstəyirlər ki, çox adam meydana toplanmasın. İstəyirlər ki, bu mitinglər davamlı olmasın. Və mən sizinlə məsləhətləşmək istəyirəm. Əziz həmvətənlər, bəli, bu miting xalqın bütövlükdə tələbləri ilə keçirilsə də, bu mitingin təşkilatçısı əsas etibar ilə Xalq Cəbhəsi Milli Şuradır. Bizim fəallarımızı onlar həbs eləyə bilirlər, bizi tanıyırlar. Sizin rahat olmayın, mitingin sıravi işçilərini onlar tanımırlar və sizi heç vaxt həbs etmirlər, edə də bilməzlər. Sizlərə həbsxanalar çatmaz. Ancaq azadlıq, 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 azadlıq. Sərvətimizi talan edənlər,
dilimizə qıfıl vurmaq istəyənlər bizi lənətlənmiş bir dairəyə salıblar. Biz toparlanırıq, etiraz etməyə başlayırıq, içimizdən ən fəalları həbs edirlər, mitinglərin iştirakçılarının sayı azalır, onlar növbəti ili də ölkəni talan eləməkdə davam edirlər. Baxın, neçə müddətdir bu davam edir? Bu lənətlənmiş dairədən bir çıxış olmalıdır, yoxsa yox? Çıxış yolu odur ki, bir gün Azərbaycan xalqı, heç olmasa onun qabaqcıl nümayəndələr olan sizlər, buradakı insanlar, burada az insan yoxdur, mənim fikrimcə az 10 min adam var burada. Bu 10 min adam əlini daşın altına qoysun. Əziz həmvətənlər, tək çarə budur. Əgər siz bu qənaətə indi gəlməsəz, onsuz da bir müddətdən sonra gələcəksiniz. Çünki ölkənin, millətinin başqa çıxış yolu yoxdur. Yalnız siyasi funksionerlərin hesabına, onların təşkilatçılığının hesabına bir millət xilas ola bilməz. Ona görə də hamınız təşkilatçı olmalısınız. Burada olan adamların hər biri düşünməlidir ki, mən bu meydana kimləri gətirə bilərəm? Bunları düşünməyə hazırsınız? Rüsva etdin ölkəni, oğurladın bütçəni! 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 Əziz həmvətənlər, bəli, hökumətin dəsti xətti aydındır. İnternetimizi kəsirlər, burada da kəsiblər. Canlı yayma imkan vermirlər. Miting komitəsinin üzvlərini həbs edirlər. Amma mən deyirəm ki, baxın, bu millətin qeyrətli, ləyaqətli, mübariz övladları onlarla deyil, yüzlərlə deyil, heç minlərlə deyil. Bu millətin 10 minlərlə mübariz övladı var. Onların arasında neçə nəfər İlham Hüseyin var, neçə nəfər Emir Səlimov var, neçə nəfər Fuad Qəhrəmanlı var, Gözəl Bayramlı var, Fuad Əhmədli var. Siz onların yerini doldurmalısınız. Sizlərə müraciət edirəm. Əgər növbəti tədbirlərimizin taleyini yalnız partiya funksionerlərinin üzərinə qoymayacaqsınızsa, əgər doğrudan da bu ölkənin, bu millətin qurtuluşunu istəyirsinizsə, əgər bugün gəldim, vicdan borcumu yerinə yetirdim, məndən bu qədər bəsdir deməyib, növbəti addımlar haqqında mübarizəni davamlı aparmaq haqqında düşünürsünüzsə, o zaman bu meydan bizə bir söz verməlidir. Mən sizinlə açıq danışıram. Yalnız bizim öz gücümüzlə bu işi davamlı aparmaq mümkün deyil. Amma siz millət olaraq söz versəniz ki, biz davamlı mitinglər edə bilərik, biz Milli Şura olaraq o qərarı verə bilərik. Siz davamlı mitinglər istəyirsinizmi? Əziz həmvətənlərim, sizə ümid olaraq, millətimizə ümid olaraq, baxmayaraq ki, çox vaxt bizə deyirlər ki, yalnız və yalnız xalqın gücünə arxalanmaq düzgün deyil. Bizi qorxuzurlar, bizə deyirlər ki, el üçün ağlayan göz kör olar. Biz yürüyor keçmişdə qalıb, indi millətimiz ayaqdır. Haqqa dayaqdır, ədalətə dayaqdır, azadlıq üçün meydanlara yürüməyə hazırdır. Əziz həmvətənlər, mən sizə inanıram. Mən millətimizə inanıram. Mən inanıram ki, siz tutulan fəallarımızın yerini dolduracaqsınız. Mən sizə inanıram və biz buradan
sizə güvənərək məsləhətləşəcəyik və bizim növbəti mitingimizin qərarını yəqin ki, mitingin sonuna mütləq qalın, hörmətli Milli Şuranın sədri Cəmil Həsənli elan edəcək. Çıxışımın sonunda əmin olun, bizi baxanlar, bizi dinləyənlər Azərbaycanda böyük-böyük kürsülərdə oturub milyardları mənimsəyənlər bilsinlər, buradakı səsə eşitsinlər ki, Azərbaycan xalqının azadlıq istəyi çox böyükdür. Azərbaycan xalqı azadlığından vaz keçməyəcək. Azərbaycan xalqı azadlıq yürüşünə çıxır və bu yolda dayanmayacaq. İndi isə hamımız birlikdə azadlıq! Azadlıq!